Bakıda Qarabağ Futbol Klubu 30 mövsüm səfərdə sənədli filminin təqdimatı keçirilib. Heydər Əliyev mərkəzində baş tutan və Qarabağ Futbol Klubundan bəhs edən filmin təqdimat mərasimində Prezidentin köməkçisi Anar Ələkbərov, Mədəniyyət Naziri Adil Kərimli, Gənclər və İdman Naziri Fərid Qayıbov, Bakı Media Mərkəzinin rəhbəri Arzu Əliyeva, ölkənin idman və mədəniyyət nümayəndələri iştirak ediblər. Filmdə Qarabağ Futbol Klubunun keçdiyi tarixi dövrdən bəhs olunub. Komandanın SSRİ dövründəki uğurları izləyicilərin diqqətinə çatdırılıb. Qarabağ Futbol Klubunun tarixini bir film üzərində insanlığa anlatmaq məncə özü çox möhtəşəm bir ideya və layihədir. Qarabağın hikayəsi dünyada təkrar olunmaz bir hikayədir. Dünyada heç bir klub yoxdur ki, bombalar altında, heçlik altında həyata başlasın. Böyük əzilliklər acılıqla, səfalətlə, vətənsizliklə Avropa qapısına dayansın və Avropayı fəth etsin. Böyle bir tarix təkrar olunmaz bir tarixdə olmayacaqdır. Necə ki Qarabağ Avropada performansını göstərir, Azərbaycanın cəsarətini, futbol mədəniyyətini dünya sübut etdi, məncə bu filmin də Avropada yeri var. All along Europe is this book about Qarabağ, the team without city and their conquest to Europe. I think it's a story that. İki ildən artıqdır ki, ümumiyyətcə bu film üzərində işləyirlər və maraqlısı da odur ki, çox gizlindən işləyirlər. Sadəcə biz bəzi bu insanları, bəzi burada olan kadrları mən bir dəfə, iki dəfə görmüşəm və görməmişəm. Yəni, qalan şeylərdən mənim heç bir xəbərim yox idi. İmarətdə olan son oyundan ta bugünə kimi demək olar ki, çox belə vaxt az olsa da, amma çox ətraflı bir məlumat verildi. Və bu sanki mənim ümumiyyətcə düşündüklərim, mənim bu komandada işləməyə başlayandan bugünə kimi futbolçulara çatdırdıqlarımı sanki canlı bir efirdə bunu gördüm. Çok sağ olun. Her şeyi öğrendim.